Salam hörmətli izləyicilər, valideynlər, müəllimlər, 6-cı sinif şagirdləri. Bugün yenə də sizə yeni tipli bir monitorinq sınağının izahını vermək istəyirəm. Qeyd edim ki, bu sınağı Orxan müəllim hazırlayıb və birinci mətndən başlayaq. Bilirik ki, yeni çərçivəyə görə artıq bu il monitorinq imtahanında 5 mətn olacaqdır. Birincisi biz başlayırıq burada bədii mətndən. Dağ çayı və Kiçik Çınar mətni oxuyuram, amma siz işləyərkən həm imtahanda, həm sınaqlar işləyərkən əvvəlcə suallar oxuyub yenidən mətni oxusanız daha vaxt qazanmış olacaqsınız. Uca dağların ətəyində gür axan bir çayın kənarında kiçik bir çınar ağacı böyüyürdü. Digər ağaclar ondan uzaqda yamacın yuxarı hissəsində məskən salmışdılar. Kiçik Çınar isə tənha idi. Onun yeganə dostu hər gün yanından şırıl-şırıl axan dağ çayı idi. Bir gün şiddətli yağışlar yağdı. Çay coşub daşmağa, ətrafındakı hər şeyi özü ilə aparmağa başladı. Yamacdakı böyük ağaclar qorxu içində idilər. Onlar çinarın bu güclü selə tab gətirə bilməyəcəyini düşünürdülər. Lakin çınar sarsılmırdı. O, kökləri ilə torpağa elə bərk sarılmışdı ki, sanki çayı sakitləşdirməyə çalışırdı. Selin ən coşqun vaxtında böyük bir qaya parçası yerindən qopub çaya düşdü və suyun qarşısını kəsərək bir bənd yaratdı. Su digər ağacların olduğu yamaca tərəf yönəlməyə başladı. Əgər belə davam etsəydi, bütün meşəni sel aparacaqdı. Məhz həmin an Kiçik Çınar öz gövdəsini qaya parçasına söykəyərək sanki bir dayaq oldu. Onun möhkəm kökləri torpağı saxlayır, budaqları isə suyun istiqamətini tənzimləyirdi. Az sonra yağış kəsdi, çay öz məcrasına qayıtdı. Ertəsi gün günəş çıxanda yamacdakı ağaclar heyrət içində idilər. O, balaca, tənha çınarı hamını xilas etmişdi. Meşənin ən qoca palıdı uzaqdan ona pıçıldadı. Boyun kiçik olsa da, ürəyin və köklərin hamımızdan böyükmüş, dostum. Belə bir mətindir, maraqlı mətindir. İndi suallara baxaq. Mətnə əsasən Kiçik Çınar niyə digər ağaclardan uzaqda böyüyürdü? İndicə biz oxuduq. Dağ çayı ilə dostluq etmək üçün yox, digər ağaclar onu öz aralarında qəbul etmədiyi üçün yox, tənha qalmağı sevdiyi üçün yox, sadəcə çay kənarında məskən salmışdı. Yəni cavab olacaq D bəndi. Keçək ikinci suala. İkinci sualda deyilir: hadisələrin inkişafı zamanı meşədəki ağacları qorxudan nə idi? Qaya parçasının yerindən qopması, xeyr, şiddətli yağışların çayı coşdurub sel yaratması. Bəli, bundan qorxurdu həmin ağaclar. Qoca palıdın pıçıltıları, dağın uçulma təhlükəsi, belə bir şey yox idi. Cavab burada oldu, B bəndi. Üçüncü sual. Mətndəki Kiçik Çınar və Dağ çayı obrazları haqqında doğru fikri müəyyən edin. Dağ çayı sel zamanı çınarı məhv etməyə çalışırdı. Yəni belə bir fikir yoxdur orada. B bəndi. Kiçik Çınar tək başına meşəni xilas etməkdən qorxurdu. Yox, elə bir fikir yox idi ki, Kiçik Çınar qorxur. C bəndi. Çay və Çınar meşənin ən qədim sakinləri idilər. Xeyr, Çınar özü cavan idi, kiçik idi. Və D bəndi. Çınar çayın coşqunluğuna qarşı dözümlülük və cəsarət göstərdi. Bəli, cəsarətlə çayın qarşısında dayandı. Seli digər ağaclara tərəf buraxmadı. Bu doğrudur. Cavab oldu 3-də D bəndi. Dördüncü sual. Mətnə əsasən səbəb-nəticə əlaqəsindəki yanlışlığı müəyyən edin. Biz hansı yanlışdır onu seçməliyik uşaqlar. A bəndi. Şiddətli yağışlar yağdı. Nəticədə çay coşub daşmağa başladı. Tamamilə doğrudur. B bəndi. Böyük qaya parçası çaya düşdü. Su yamaca tərəf yönəldi. Bu da doğrudur. C bəndi. Çay çınar kökləri ilə torpağa sarıldı. Çınar selə tab gətirə bildi. Bəli, kökləri ilə torpağa sarıldı, gücləndi, yəni özünü saxladı və selə qarşı gəldi. Bu da doğrudur. D bəndi.
Qoca palıd pıçıldadı, yağış kəsməyə başladı. Xeyr, o sonraki gün yağış kəsəndən sonra qoca palıd pıçıldamışdı. Onun yağış kəsməsinə heç bir təsiri olmamışdı. Cavab oldu D bəndi. Yəni yanlış cavab D bəndi oldu. 5-ci sual. Mətnin sonunda qoca palıdın Çinara dediyi sözlərdən hansı nəticəni çıxarmaq olar? Qoca palıdın Çinara dediyi sözlər hansılar idi? Bir də uşaqlar bunu oxuyaq. Mətnin axırındadır. Baxın, burada yazılır ki, meşənin ən qoca palıdı uzaqdan ona pıçıldadı. Boyun böyük olsa da, ürəyin və köklərin hamımızdan boyun kiçik olsa da, daha doğrusu, boyun kiçik olsa da, ürəyin və köklərin hamımızdan böyükmüş dostum. Burada nə yazılır? A bəndi. Yaşlı ağaclar həmişə gənclərdən daha ağıllıdır. Xeyr, bunu demək istəmir. B bəndi. Qəhrəmanlıq boyla deyil, daxili güc və cəsarətlə ölçülür. Bəli, tamamilə doğrudur. Orada da qoca palıd deyir ki, sənin boyun kiçik olsa da cəsarətin böyükdür. Burada da deyir ki, qəhrəmanlıq boyla ölçülmür. Bu tamamilə doğrudur. B bəndi. C bəndi. Çınar meşənin ən hündür ağacı olmuşdu. Xeyr, kiçik idi. D bəndi. Kökləri böyük olan ağaclar daha çox meyvə verir. Elə bir fikir yox idi. Cavab oldu burada B bəndi. 6-cı sual. Mətnin məzmununa aid olan sualı müəyyən edin. Çınar ağacı neçə il idi ki, çay kənarında yaşayırdı? Belə bir fikir yoxdur. Biz baxırıq ki, hansı suala cavab var, onu seçirik. B bəndi. Sel zamanı hansı heyvanlar zərər çəkmişdi? Burada heç bir heyvanın adı çəkilmir mətndə. C bəndi. Kiçik Çınar selin qarşısını necə almağa çalışdı? Bəli, bunun cavabı var. O özü qayaya söykəndi, yağışın, suyun qarşısını almağa çalışdı. Bunun cavabı var. D bəndi. Yamaçdakı digər ağacların növü nə idi? Növü mətndə verilməmişdi. Cavab oldu C bəndi. 7-ci sual. Mətndə verilmiş hansı məlumat yanlışdır? Bizə lazımdır uşaqlar, burada yanlış. A bəndi. Kiçik Çınar yamacda yaşayan digər ağaclardan kənarda tənha böyüyürdü. Bu doğrudur. Sel zamanı yamacdakı böyük ağaclar özlərini deyil, yalnız Çınarı düşünüb narahat olurdular. Bu yanlış fikirdir, çünki onlar özlərini də düşünürdülər. Təkcə Çınarı düşünmürdülər. İndi yenə də digər cavablara baxaq. C bəndi. Çayın qarşısını kəsən qaya parçası suyun istiqamətini digər ağaclar tərəf yönəltdi. Bu doğrudur. D bəndi. Qoca palıd sonda Çınarın fiziki ölçüsündən deyil, mənəvi gücündən heyrətləndiyini bildirdi. Bəli, doğrudur. Burada bayaq dedi ki, boyun kiçik olsa da ürəyin və köklərin hamımızdan böyükdür. Yəni ürəyin, yəni mənəvi cəhətdən daha güclü olduğunu qoca palıd qeyd etdi. Cavabımız oldu burada, yəni yanlış məlumat burada oldu. B bəndi. Çünki sel zamanı ağaclar təkcə Çınarı yox, özlərini düşünürdülər. 8-ci sual açıq sualdır uşaqlar. Burada deyilir. Mətndəki hadisələrə əsasən kiçik Çınarın selin istiqamətinin dəyişməsində köklərinin necə rolu olduğunu və bunun ağaclar üçün nəticəsini 2 cümlə ilə izah edin. Biz burada deyə bilərik ki, Çınar selin istiqamətinin dəyişməsində köklər hansı rol oynadı? Baxın, burada deyir ki, o kökləri ilə belə qoyaq. Baxın, ikinci abzasa baxırıq. Bax, deyir ki, lakin Çınar sarsılmırdı. O, kökləri ilə torpağa elə bərk sarılmışdı ki, sanki çayı sakitləşdirməyə çalışırdı. Burada yaza bilərik ki, yəni açıq sualdır, kökləri ilə torpağa bərk sarılmışdı. Sonra selin ən coşqun vaxtında böyük qaya parçası yerindən qopdu, çaya düşdü. Bu cümləni yazmasaq da olar. Yaza bilərik ki, düşən qaya parçasını, yəni çayın qarşısına düşən qaya parçasını ağacların olduğu yamacda belə baxaq. Bu abzasdan heç nə yazmasaq da olar. Həmin an, deməli, belə yaza bilərik ki, bir bu cümləni yazırıq. Kökləri ilə torpağa bərk sarılmışdı. Sonra ikinci yaza bilərik ki, kiçik Çınar öz gövdəsini qaya parçasına söykəyərək sanki ona dayaq oldu. Onun möhkəm kökləri torpağı saxlayır, budaqları isə onun istiqamətini tənzimləyirdi. Belə bir cavab yazsanız, bu da doğrudur. Əvvəl yaza bilərik ki, o kökləri ilə torpağa möhkəm sarılmışdır və ikinci də yaza bilərik ki, ikinci cümlə kimi, burada deyir ki, 2 cümlə yazın. İkinci cümlədə də yaza bilərik ki,
O qaya parçasına söykənərək suyun qarşısını tənzimləməyə çalışırdı. Yəni ağaclara tərəf yox, çaya tərəf axmasına kömək edirdi. Bu da oldu açıq sualımızın cavabı. İndi keçək ikinci mətnə. İkinci mətnin adı nədir? Arıçılıq, təbiətin qızıl işçiləri. Bu informativ mətindir. Arıçılıq dünyanın ən qədim və faydalı təsərrüfat sahələrindən biridir. İnsanlar min illərdir ki, həm bal əldə etmək, həm də təbiətin tarazlığını qorumaq üçün arı saxlayırlar. Bal arıları bitkilərin tozlanmasında əvəzsiz rol oynayır. Əgər arılar olmasa, bir çox meyvə və tərəvəz növü yer üzündən silinə bilər. Bir arı ailəsi minlərlə işçi arıdan və bir neçə yüz erkək arıdan və cəmi bir ana arıdan ibarətdir. Ana arı pətəyin mərkəzi figurudur və onun əsas vəzifəsi yumurta qoyaraq nəsli davam etdirməkdir. İşçi arılar isə pətəyin təmizliyinə baxır, sürfələri yemləyir və uzaq məsafələrdən nektar toplayırlar. Arıların ən heyrətamiz xüsusiyyəti onların rəqs vasitəsilə ünsiyyət qurmasıdır. Bir işçi arı bol çiçək sahəsi tapdıqda pətəyə qayıdır və xüsusi hərəkətlərlə digər arılara çiçəklərin istiqamətini və məsafəsini izah edir. Bu, təbiətdəki ən mürəkkəb ünsiyyət formalarından biri hesab olunur. Balın insan sağlamlığı üçün faydaları saysız hesabsızdır. O, həm təbii enerji mənbəyidir, həm də immuniteti gücləndirir. Bundan əlavə arı südü, mum və propolis kimi məhsullar tibbdə geniş istifadə olunur. Müasir dövrdə arıçılıq həm gəlirli bir peşə, həm də ətraf mühiti qorumaq üçün vacib bir fəaliyyətdir. 9-cu suala baxaq. Mətnə əsasən hansı sualla cavab tapmaq mümkün deyil? Arı ailəsi hansı üzvlərdən ibarətdir? Biz buradan oxuduq. Arı ailəsi minlərlə işçi arı, bir neçə yüz erkək arı və bir ana arıdan ibarətdir. Arılar bir-biri ilə necə ünsiyyət qururlar? Ünsiyyət forması da burada yazılmışdı. Hətta bol çiçək görəndə işçi arılar necə xəbər verirlər? Rəqslə xəbər verirlər. Balın insan orqanizmi üçün faydaları hansı faydalar var? Burada da sonuncu abzasda qeyd olundu ki, insan sağlamlığı üçün faydalar saysız hesabsızdır. O həm təbii enerji mənbəyidir, həm də immuniteti gücləndirir. Bunun da cavabı var və D bəndində isə yazılıb ki, bir arı ailəsi bir mövsümdə neçə kiloqram bal istehsal edir? Belə bir fikir yox idi. Cavab oldu burada D bəndi. 10-cu sual. Mətndəki məlumatlara əsasən cədvəldəki yanlışlığı müəyyən edin. Burada obraz, bir də onun xüsusiyyət verilib. A bəndi. Ana arının xüsusiyyəti nədir? Nəsli davam etdirmək, yumurta qoymaq. Bu doğrudur. Oxuduq. B bəndi. İşçi arılar nektar toplamaq və pətəyi təmizləmək. Bu da doğrudur. Arı rəqsi təhlükə anında digər heyvanları qorxutmaq. Xeyr, arı rəqsi qeyd etdik ki, indi biz oxuduq ki, nə edirdi, nə məqsədlə istifadə olunurdu arı rəqsi? Əgər hər hansı bir pətəkdə, daha doğrusu hər hansı bir yerdə çoxlu çiçək olarsa və D bəndi arıçılıq təbiətin tarazlığını qorumaq, bal istehsal etmək. Bu da doğrudur. Cavab, yanlış cavab oldu. Hansı bənd? C bəndi. 11-ci sual. Mətnin 3-cü hissəsindəki əsas fikir nədir? 3-cü hissəsində nə yazılmışdı? Baxaq 3-cü hissəyə. Arıların ən heyrətamiz xüsusiyyəti olan rəqs. Rəqs haqqında da biz bayaqdan danışırıq. Rəqs haqqında nə deyilirdi? Arıların qidalanma tərzidir. Xeyr. Sonra arıların bir-biri ilə məlumat paylaşma üsuludur. Bu doğrudur. Məlumatı gətirib digər arılara deyir. Cavab olacaq B bəndi. Arıların uçuş sürəti deyil, pətəyin daxili quruluşu deyil. 12-ci sual. Mətnin ikinci abzasındakı məlumatlara əsasən hansı fikir doğrudur? İkinci abzasda nədən danışılırdı? Arının ailəsinə danışırdı.
Bir-bir biz oxuyaq. A bəndi. Bir arı ailəsində bir neçə ana arı eyni anda fəaliyyət göstərir. Biz indi oxuduq ki, arı ailəsində bir neçə ana arı yox, bir arı var. Yalnız bir ana arı var. Bu ona görə yanlışdır. Bizdən isə uşaqlar nə soruşulur? Doğru soruşulur. Bir bəndi. İşçi arıların əsas vəzifəsi yalnız pətəyin nəsli davam etdirməsini təmin etməkdir. Xeyr, biz burada yuxarıda da oxuduq ki, baxın burada yazılmışdı ki, ana arı nəsli davam etdirmək, yumurta qoymaq vəzifəsini yerinə yetirir. Deməli, bu yanlışdır. Bu ana arıya aiddir. C bəndi. Ana arı pətəyin idarə olunmasına, nəslin artırılmasına mərkəzi rol oynayır. Bəli, bu doğrudur. Bu cümlə olduğu kimi mətndə var. D bəndi. Erkək arılar pətəyin təmizliyinə baxan ən çalışqan üzvlərdir. Xeyr, pətəyin təmizliyinə baxan arılar erkək yox, işçi arılar idi. Bu da yanlışdır. Cavab oldu burada C bəndi. 13-cü sual. Mətndə arıların rəqsi haqqında verilmiş məlumat nəyi sübut edir? İndi rəqs haqqında biz bir neçə dəfə danışdıq. Görək hansı cavab uyğundur. A bənd. Arıların digər həşəratlarla dostluq etdiyini bu deyil. Arılar arasında olduqca mürəkkəb, sistemli bir ünsiyyət dilinin olduğunu, bəli, bu cümləni biz oxuduq mətnə. Bu doğru cavabdır. C bənd. Arıların yalnız musiqi sədaları altında hərəkət etdiyini belə bir fikir yoxdur. Nektar toplamağın çox çətin və yorucu proses olduğunu belə bir fikir yoxdur. Cavab oldu burada C bəndi. Keçək 14-cü sualla. Mətnin 4-cü abzasındakı məlumatlara əsasən hansı ardıcıllıq düzgündür? 4-cü abzas sonuncu abzas idi. Burada arıçılıqdan, insana faydasından, bunlardan danışıldı. İndi biz baxaq görək cavabımız hansı olur burada? Burada yazıb A bəndində arı məhsulları, tibbdə istifadə, sağlamlığa faydalar. Keçək digər bəndlər. Arıçılıq yalnız gəlirli peşə, təbiətə ziyan. Xeyr, burada yazılmışdı ki, arıçılıq həm gəlir mənbəyidir, həm də təbiətə xeyir verir. Deməli, B bəndi burada yanlışdır. Arı südü, pətəyin təmizliyi, nektar axtarışı. Arı südü haqqında bir məlumat yox idi. İmmunitetin zəifləməsi, bal istehlakı, təbiətin məhvi, bu da deyil. Əslində, orada qeyd olunmuşdu ki, arıların, balın, ümumiyyətlə istehsalı təbiətə ziyan yox, xeyir verir. Bunlar yanlışdır. Həmin abzasda nə yazılmışdı? Arı məhsulları haqqında yazılmışdı. Tibbdə istifadəsi, sağlamlığa faydaları. Biz oxuduq ki, insanlar sağlamlığın çox faydası var, immuniteti gücləndirir. Cavab oldu burada A bəndi. Keçək digər suala. Digər sualımız 15-ci sual. Mətnə əsasən arıçılığın əhəmiyyətini ən yaxşı ifadə edən fikir hansıdır? Arıçılığın əhəmiyyətini. Arıçılıq yalnız insanların şirin qidaya olan ehtiyacını ödəyir. Bu yanlışdır. Yəni yalnız deyil bu. Arılar olmasa bitkinin tozlanması təbii yolla davam edə bilər. Belə bir fikir var idi ki, arılar olmasa bitkilərin tozlanması gedə bilməz. Bu əksidir. C bəndi. Arıçılıq həm iqtisadi gəlir mənbəyi, həm də ekoloji tarazlığa əsas dayağıdır. Bəli, bu fikir olduğu kimi mətndə var. Bu doğru fikirdir. Həm gəlir mənbəyidir, həm də ekologiyanı təmizləyir. Bu doğrudur. Arılar yalnız uzaq məsafələr uçmağı bacaran sürətli həşəratlardır. Belə bir fikir mətndə yoxdur. Cavab oldu C bəndi. 16-cı sual açıq sualdır. İkinci açıq sualımızdır. Oxuyaq. Mətndə verilmiş məlumatlara əsasən arı ailəsinin, baxın, arı ailəsinin tərkibini və hər bir üzvün yerinə yetirdiyi konkret vəzifələri qeyd edin. İndi biz yadımıza salaq. Ümumiyyətlə istəsəniz bir dəfə də baxaq mətnə. Arı ailəsi burada 3-cü abzasda, daha doğrusu 2-ci abzasda verilmişdi. Bu hissəni belə bir mətn düşəndə uşaqlar bu hissəni bir daha diqqətlə oxuyun. Sizdən əgər belə bir mətn, belə bir sual soruşulursa, həmin abzası qayıdıb bir daha oxuyun. Baxın, burada deyir ki, ailəsinin üzvlərini yazın. Ailəsində, bir arı ailəsində, baxın, minlərlə işçi arı. Yaza bilərik ki, 1. Minlərlə işçi arıdan ibarət. Minlərlə işçi arı.
var. Sonra ikinci, bir neçə yüz erkək arı. İkinci, erkek arı. Yəni sayını yazmasaq da olar. Üçüncü hansıdır uşaqlar? Ana arı. Düzdür? Ana arı. Bu üç üzvdən ibarətdir. Yəni ailə üzvləri sayı yox, ümumiyyətlə növ kimi 3 üzvdən ibarət. İşçi arı, erkək arı və ana arı. Amma təkcə bunu soruşmurdu burada. Həm də deyirdi ki, vəzifələr də qeyd edin. İndi biz vəzifələrini bir-bir oxuyaq. Demək, ana arının vəzifəsi nədir? Pətəyin mərkəzi fiqurudur. Onun əsas vəzifəsi yumurta qoyaraq nəsli davam etdirməkdir. Bu cümlə olduğu kimi yazırsınız. Ana arının əsas vəzifəsi yumurta qoymaqdır, nəsli davam etdirməkdir. Bu bir. İşçi arıların isə əsas vəzifəsi nədir? Pətəyin təmizliyinə baxır, sürfələri yemləyir və uzaq məsafələrdə nektar toplayırlar. Bu vəzifələri yazırsınız. Amma fikir versək, burada erkək arının vəzifəsi verilməyib. Siz sadəcə yaza bilərsiniz, ya boş qoya bilərsiniz erkək arının, çünki vəzifəsi verilməyibdir. Ya da sadəcə neçə yüz nəfərdir, onu neçə yüz arıdan ibarətdir, onu yaza bilərsiniz. Bir neçə yüz erkək arıdan ibarətdir, yəni erkək arı vardır. Vəssalam, çünki burada erkək arının vəzifəsi yazılmamışdır. Yəqin ki, açıq sual sizə aydın oldu uşaqlar. Baxın, bu hissədə siz hər 3 arı növünün, yəni ailə üzvlərinin adlarını yazırsınız. Erkək arının da adını yazırsınız. Sonra ana arının vəzifəsini qarşısından qeyd edirsiniz. İşçi arının vəzifəsini qarşısından qeyd edirsiniz. Bu oldu ikinci mətn. Üçüncü mətnə keçək uşaqlar. Üçüncü mətnimiz adlanır İdmanla məşğul olmaq hər kəs üçün lazımdırmı? Bu arqumentativ mətn nümunəsidir. Müasir dövrdə bəzi insanlar düşünürlər ki, texnologiyanın inkişafı sayəsində fiziki hərəkətə ehtiyac azalıb. Lakin mən hesab edirəm ki, müntəzəm idmanla məşğul olmaq insanın həm fiziki, həm də zehni sağlamlığı üçün əvəz olunmazdır. Əvvəla, idman insanın bədənini gücləndirir və immunitetini artırır. Daimi hərəkətdə olan insan özünü daha gümrah hiss edir və xəstəliklərə qarşı daha dözümlü olur. Xüsusilə məktəblər üçün idman dərsləri dözümlülük və çeviklik vərdişləri formalaşdırır. Digər tərəfdən idman insanın xarakterinə müsbət təsir göstərir. Komanda oyunları, məsələn, futbol, voleybol şagirdlərdə birgə işləmək, məsuliyyət və intizam hissini inkişaf etdirir. İnsan qələbə qazanmağı və məğlubiyyəti ləyaqətlə qəbul etməyi məhz idman meydançasında öyrənir. Bu isə gələcəkdə həyatın hər bir sahəsində uğur qazanmaq üçün vacibdir. Bəziləri idmana vaxt tapmadıqlarını bəhanə edirlər. Halbuki gün ərzində cəmi 20-30 dəqiqə piyada gəzmək və ya yüngül qaçış etmək belə böyük dəyişikliyə səbəb ola bilər. Nəticə etibarilə idman yalnız əzələləri deyil, həm də iradəni möhkəmlədir. Sağlam bədəndə sağlam ruh olur deyimi boş yeri deyilməmişdir. Buna görə də hər bir insan öz gündəlik rejiminə mütləq fiziki hərəkəti daxil etməlidir. İndi biz suallarımıza baxaq. Müəllifin mətndəki əsas nöqteyi, daha doğrusu əsas mövqeyi hansıdır? Müəllifin, yəni buradakı fikri nədir? Əsas fikri nədir? A bəndi. Texnologiya idmanı əvəz etməlidir. Xeyr, burada idman tərifləyib, burada əvəz etməkdən söhbət getmir. İdman yalnız peşəkar idmançılar üçün vacibdir. Xeyr, bu da yanlışdır. Çünki burada yenə də idmanın hamı üçün əhəmiyyətindən danışılırdı. Müntəzəm idman həm sağlamlıq, həm də xarakter üçün zəruridir. Komanda oyunları fərdi idman növlərindən daha sıxıcıdır. Xeyr, burada komanda oyunları əslində tərifləyirdi. Bu yanlışdır. A və B də yanlış oldu. Amma C-də dedik ki, müntəzəm idman həm sağlamlıq, həm də xarakter üçün zəruridir. Cavab oldu C bəndi. 18-ci sual. Mətnə əsasən idman şagirdlərdə hansı sosial bacarıq formalaşdırdı? İndi biz oxuduq.
Biz orada oxuduq ki, şagirdlər üçün komanda daxilində məsuliyyət, birgə işləmək bacarığını formalaşdırır. B bəndi. Dərslərdən yayınmaq ola bilməz, texnologiyadan uzaq durmaq bacarığı yazılmamışdı. Yalnız fərdi şəkildə qalib gəlmək istəyi bu da yox idi. Burada olduğu kimi bu cümlə var idi. Komanda daxilində məsuliyyət və birgə işləmək bacarığı. 19-cu sual. Mətndə vaxt darlığı ilə bağlı irəli sürülən fikir hansıdır? Yəni burada deyilir ki, vaxt darlığı, yəni bəzi insanlar düşünürlər ki, vaxtım yoxdur. Yəni idman etmək üçün vaxtım yoxdur. Bunun cavabı deyir, burada hansı ola bilər? Yəni belə insanlara necə cavab vermək olar? Ki insan deyir ki, mən vaxtım yoxdur idman etməyə. A bəndi, idman etmək üçün mütləq saatlarla vaxt lazımdır. Xeyr, bu ola bilməz. C bəndi, idman etmək üçün mütləq idman zalına getmək lazımdır. Bu da yanlışdır. Yalnız boş vaxtı çox olan insanlar idmanla məşğul ola bilər. Bu da yanlış fikirdir. B bəndində yazılıbdır ki, az vaxt, yəni 20-30 dəqiqə sərf etməklə də fiziki aktivlik mümkündür. Cavab oldu B bəndi. Həmin hissəyə biz bir də baxaq. Və burada yazılmışdı ki, bəziləri, baxın, bu hissəni mən qeyd edim. Bu hissəni bir daha oxuyaq. Bəziləri idmana vaxt tapmadıqlarını bəhanə edirlər. Halbuki gün ərzində 20-30 dəqiqə piyada gəzmək, yəni artıq idman zalına burada ehtiyac yoxdur. Piyada gəzmək və ya yüngül qaçış etmək böyük dəyişikliyə səbəb ola bilər. Bu da oldu bizim arqumentativ mətnimiz. İndi keçək digər mətnə. Digər mətnimiz isə təlimat verici mətn nümunəsidir uşaqlar. Bu da maraqlıdır. Akvarium balıqlarının qulluq qaydaları. Evdə akvarium saxlamaq maraqlı olsa da, balıqların sağlam yaşaması üçün müəyyən qaydalara əməl etmək mütləqdir. Elələrimizin evində bizim akvariumlar var. Həmin bu akvariumlardakı balıqlara necə qulluq etmək lazımdır? Burada ardıcıl göstərilir. 1. Düzgün məkan seçimi. Akvariumu birbaşa günəş işığı düşən yerə qoymayın. Baxın, birbaşa günəş düşən yerə qoymayın. Bu, suyun həddindən artıq isinməsinə, yosunların sürətlə artmasına səbəb olur. Birinci qaydadır. 2. Suyun təmizliyi. Akvariumun suyunu tamamilə dəyişmək balıqlar üçün stres yaradır. Hər həftə suyun cəmi 20-30%-ni təzə və dincəlmiş su ilə əvəz etmək kifayətdir. Keçək üçüncüsünə. Üçüncü qaydada deyilir, qidalanma rejimi. Balıqlara gündə 1 və ya 2 dəfə onları 2-3 dəqiqə ərzində yeyə biləcəyi qədər yem verin. Diqqət! Artıq qalan yemlər suyun dibinə çökərək onu korluyur və balıqları zəhərləyə bilər. 4. Filtr və hava. Suyun oksigenlə zənginləşməsi və təmiz qalması üçün filtrin daim işlək vəziyyətdə olmasına nəzarət edin. 5. Uyğun qonşular. Akvariuma yeni balıq əlavə edərkən onların bir-biri ilə yola gedən növlər olduğunu əmin olun. İndi suallarımıza baxaq. 20-ci sualda deyilir, mətnə əsasən akvariumu niyə birbaşa günəş işığı düşən yerə qoymaq olmaz? Bu dəqiqə biz oxuduq. Çünki suyun həddindən artıq isinməsinin və yosunlaşmanın qarşısını almaq üçün cavab oldu B bəndi. 21. Suyun dəyişdirilməsi ilə bağlı verilmiş təlimatda təlimatda əsas məqam hansıdır? A bəndi, hər gün suyun yarısını mütləq dəyişmək lazım. Yarısı sözü yox idi. Və ikincisi, suyu yalnız balıqlar xəstələnəndə dəyişmək lazım. Belə bir cümlə yox idi. Suyun hamısını deyil, yalnız müəyyən bir hissəsini təzə su ilə əvəz etmək lazımdır. Bəli, bu doğrudur C bəndi. Akvariuma yalnız qaynadılmış su tökülməlidir. Bu yanlış. Demək, cavabımız oldu. Hansı uşaqlar? C bəndi. Həmin cümləni bir daha göstərim. Deyir ki, suyun hamısını yox, bir qismini biz burada altına xətt çəkmişdik. Baxın, burada deyilir ki, 20-30%-ni, yəni bu da az bir qismidir. 20-30%-ni dəyişdirin suyun və keçək 22-ci suala.
Balıqların qidalanmasında edilən hansı səhv onların sağlamlığı üçün təhlükə yarada bilər? Onlara müxtəlif növ yemlərin verilməsi. Bu fikir yox idi. Yemin gündə 2 dəfə verilməsi. Bu fikir var idi. Bu fikir var idi. Gündə 2 dəfə verilmək lazımdır. Bizə təhlükə yaradan fikir lazımdır. Balıqların yeyə biləcəyinə artıq yem verilməsi və suyun korlanması, yemin suyun səthinə səpilməsi. Bu fikir də yox idi. C bəndində balıqların yeyə biləcəyinə artıq yem verilməsi. Orada yazılmışdı ki, indi həmin cümləni bir də göstərim və suyun korlanması təhlükə yarada bilər. Baxın, burada yazılmışdı ki, balıqlara gündə 1 və ya 2 dəfə onların 2-3 dəqiqə ərzində yeyə biləcəkləri qədər yem verin. 2-3 dəqiqə, yəni az yem verin. Bu bir. İkincisi də buranı biz oxuduq ki, əgər artıq qalan yemlər suyun dibinə çökərsə onu korlaya bilər və balıqlar zəhərlənə bilər. Bu da oldu sonuncu, bu mətnin sonuncu sualı. Cavab oldu. Burada 22-də C bəndi. Keçək əməli yazı nümunəsinə. Bilirik ki, bir dənə də əməli yazı nümunəsi olacaqdır. Oxuyaq. Məktəbimizin gənc yaradıcılar dərnəyi bütün şagirdlər növbəti həftənin cümə günü saat 15:00-da keçiriləcək Payız rəngləri adlı rəsm müsabiqəsinə dəvət edilir. Müsabiqədə iştirak etmək istəyənlər özləri ilə rəsm albomu və rəngli karandaşlar gətirməlidirlər. Tədbir məktəbin akt zalında baş tutacaqdır. Qaliblərə məktəb rəhbərliyi tərəfindən xüsusi diplom, hədiyyələr təqdim olunacaq. Əlavə məlumat üçün dərnək rəhbərinə müraciət edə bilərsiniz. Dərnək rəhbərliyi, tarix. Suallarımıza baxaq. Verilmiş nümunə hansı əməli yazı növünə? Hansı əməli yazı növünə oxşur uşaqlar? Məktub deyil bu. Protokol yox, ərizə yox. Hansıdır bu? Elan edir də. Elandır, reklamdır. Bu oldu B bəndi. Elan verir. 24. Elana əsasən hansı məlumat yanlışdır? Elana əsasən yanlış məlumatı seçək. Tədbir məktəbin akt zalında keçiriləcək. Baxın, burada altına xətt çəkmişəm. Məktəbin akt zalında baş tutacaq. Bu doğrudur. Müsabiqədə iştirak edənlər rəsm ləvazimatları məktəb tərəfindən veriləcək. Burada mən altına xətt çəkdim ki, müsabiqədə iştirak etmək istəyən özləri ilə, baxın, müsabiqədə iştirak etmək istəyənlər özləri ilə rəsm albomu və rəngli karandaş gətirməlidirlər. Yəni özləri gətirməlidir. Məktəb bunu vermir. Baxın, məktəb tərəfindən veriləcək deyir. Bu yanlış fikir. Cavab olacaq B bəndi. C bəndi. Qaliblər üçün mükafatlar nəzərdə tutulub. Bu tutulub, bəli, diplom, hədiyyələr, düzdür. Tədbir günü ikinci yarısına başlayacaq. Burada yazılmış saat 15. 15 də saat neçədir? 3, yəni gün ortadan sonradır. İkinci yarısıdır. Bu da doğrudur. Cavab oldu burada B bəndi. Və 25-ci sonuncu suala baxaq. Sonuncu sualda deyilir. Elanın mətnində hansı vacib detal qeyd olunub? Vacib detal. Elan, deməli, müsabiqədə çəkiləcək rəsmlərin qiyməti. Belə bir fikir yoxdur. Tədbirin keçiriləcəyi dəqiq yer və saat. Bunu saxlayaq. Məktəbin direktoru haqqında məlumatı yoxdur. Şagirdlərin illik qiymətləri yoxdur. Tədbirin keçiriləcəyi saat dedik ki, 15:00 idi. Düzdürmü uşaqlar? Bir də tədbirin keçiriləcəyi yer də hara idi? Məktəbin akt zalı idi. Deməli, cavab oldu. Burada da B bəndi. Bugünkü monitoring suallarımız bu qədər uşaqlar. Yenə qeyd edim ki, bu suallar yeni tipli çərçivə sənədinə uyğun olan mətin nümunələri idi, suallar idi. Siz də deməli izləyin, bəyənin və öz sinif yoldaşlarınızla paylaşmağı unutmayın. Sağ olun.